Ötən gün vəfat edən SOKAR'ın birinci vitse prezidenti Xoşbəxt Yusifzadə ilə vida mərasimi keçirilir. Azərbaycan prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva mərhumun vida mərasiminə əklil göndərib. Əklil mərhumun məzarı önünə qoyulacaq. Qeyd edək ki, neft-qaz yataqlarının kəşf edilməsi və işlənməsində Xəzər dənizindəki geniş miqyaslı axtarış kəşfiyyat işlərinin uğurla həyata keçirilməsində Xoşbəxt Yusifzadənin misilsiz xidmətləri olub. Onun rəhbərliyi və bilavasitə iştirakı ilə Xəzər dənizinin Azərbaycan sektorunda 20-dən çox neft və qaz kondensat yatağı, Bahar, Günəşli, Azəri, Çıraq, Kəpəz və digər yataqlar kəşf edilib. O, həmçinin 200-dən artıq elmi əsərin, 18 monografiyanın və 8 ixtiranın müəllifidir. 2020-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə Xoşbəxt Yusifzadənin 90 illik yubileyi dövlət səviyyəsində təntənəli qeyd olunub.